Bir daha sabahınız xeyir tamaşaçılarımız. Bugün yer çərşənbəsidir. Bir daha çərşənbəniz mübarək olsun. Eviniz qonaqlı qaralı olsun. Necə ki bizim studiyamız qonaqlı qaralıdır. Qonaqlarımız kimdir? Təqdim edirik onları sizə. Naxçıvan televiziyasının Bakı bürosunun redaktoru Rahim Əkrəmoğlu və Naxçıvan televiziyasının aparıcısı Fəridə Əliyeva. Hoş gəlmişsiniz, hoş gördük sizi. Sabahınız xeyir, bayramınız mübarək olsun. Gözəl bayramlara, gözəl illərə çıxasınız, əziz həmkarlar. Çox sağ olun. Biz də sizi salamlayırıq. Hoş oldu sizdən görüşümüz. Biz də sizi təbrik edirik. Bayramınız mübarək olsun. Minnətdarıq və doğrudan da öz həmkarlarımızla, televiziya adamlarla görüşmək çox rahatdır. İnsan çox özünü rahat hiss edir ki, çox studiya, bilirsiniz televiziya işləyir. Bəli. Ona görə biraz da rahatdır. Bugün bir daha xoş gəlmişsiniz. Başlayaq artıq suallarınıza. Rahim bəy, bildiyimizə görə Naxçıvan televiziyasında bir sıra yeniliklər olub, həm yayımla bağlı, həm digər Bakı bürosundan bağlı. Məlumat verədi sizdən işləyə qısaca, buyurun. Bir daha salamlayıram hörmətli həmkarlar sizi və hörmətli tamaşaçılarımızı salamlayırıq. Elə Çərşənbə bayramı münasibətilə təbrik edirik bütün xalqımızı. Uğurlu günlər və qələbə xəbərləri arzulayırıq daim. Amin. Naxçıvan televiziyasının yeniliklərinə gəldikdə isə, bəli, bu həm də mənim üçün yenilikdir. Çünki ölkədə xəbər kanallarından birindən Naxçıvan televiziyasında fəaliyyətimi, yəni belə deyim ki, xəbər kanallarının birində fəaliyyətimi sonlandırdım və Naxçıvan televiziyasında fəaliyyətə başladım. Bu mənim üçün yenilikdir. Naxçıvan televiziyası üçün isə təbii ki, Bakı bürosunun fəaliyyətə başlaması ilə həm də deyərdim ki, bütün ölkə üzrə, yəni əvvəl Naxçıvan televiziyasının əhatə dairəsi yalnız Naxçıvan tamaşaçı üçün idisə, artıq bundan sonra həm Bakıdan xəbərlər çatdırırıq, həm Qarabağdan xəbərlər çatdırırıq, həm də digər azad olunmuş ərazilərimizdən, digər regionlarımızdan artıq Naxçıvan tamaşaçısını məlumatlandırırıq, xəbərdar edirik. Həm də biz də izləyə bilirik artıq Naxçıvan televiziyasını, yoxsa necə? Naxçıvan televiziyası hələ ki, belə deyək ki, yalnız Naxçıvanda yayımlanır. Ancaq müxtəlif sosial şəbəkə hesabları üzərindən, dünyanın hər bir yerindən, eləcə də Azərbaycanın hər bir yerindən izləmək mümkündür. Amma çox yaxın müddət ərzində artıq Azerspace P2 üzərindən bütün ümumi yayım olacaq ki, yaxın zamanlarda bu baş tutacaq ki, artıq yenə də bütün tamaşaçılar Azərbaycanın istənilən ərazisindən Naxçıvan televiziyasının xəbər məhsuluna və digər təqdim etdiyi müxtəlif maraqlı layihələri izləyə biləcəklər və maraqla seyr edə biləcəklər. Və onu da bildirim ki, 2 aya yaxındır ki, Bakı bürosu fəaliyyətə başlayıb. Fəaliyyətə başlaması ilə bərabər Naxçıvanın həm də bir informasiya siyasətində yeniliklərlə yadda qalıb deyə düşünürəm və bizim üçün də bir xoş əlamətdar bir hadisədir ki, tarixi Naxçıvan televiziyasının Bakı bürosunun ilk əməkdaşlarıyıq və bir, necə deyərlər, şirin bir kollektivimiz də var. Operatorumuz Elşad Heydərov, sürücümüz İşxan dayı və həm də Naxçıvan televiziyasının rəhbərliyi bizim üçün yəni yüksək səviyyədə texniki, digər belə deyək ki, lazım olan işləri, hər bir şeyi öz qaydasında yoluna qoyub ki, bizim heç bir problemimiz yoxdur, texniki problemimiz yoxdur, nəqliyyat vasitəsi ayrılıb, istənilən regiona, istənilən relyefli ərazilərə gedə bilirik, paytaxtın özündə yəni müxtəlif çəkilişlərimizi rahatça eləyə bilirik, digər texniki kamera və digər texniki nə zəruri lazım olan avadanlıqlar varsa, hər birindən yüksək səviyyədə təmin olunub və xatırladım ki, biz fevral ayının 25-də Xocalıda da olduq, Bakı bürosu olaraq və orada da, yəni Xocalıdakı prosesləri, oradan tapılan kütləvi məzarlıqları, bərpa quruculuq işləri və həmin o faciələrin şahidlərini dindirdik həmin hadisə yerindən. Bu da düşünürəm ki, Naxçıvan televiziyasının tamaşaçısı üçün həm də bir yenilikdir ki, bu hadisələri, bu görüntüləri artıq Naxçıvan televiziyasının efirindən izləyə bilirlər. Həm də bayaq da qeyd etdiyim kimi ümid edirik ki, çox yaxın bir zamanda artıq P2 üzərindən yayımlanar ölkə ərazisində və digər tamaşaçılarımız da artıq həm ATV-nin tamaşaçısı və digər telekanalların tamaşaçısı. Bizim tamaşaçılarımıza əl vurmayın, xahiş edirəm. Çox xahiş edirəm. Bizim tamaşaçıya vurmayın, bizim tamaşaçı bizə baxır, ATV-yə baxır. Təbii ki, belə deyək, tamaşaçı seçimin eləyir hər zaman və əvvəl ümumiyyətlə ölkə mediasının vəziyyəti tamam fərqlidir deyə düşünürəm. İndi tamam fərqlidir. Artıq bir həmrəylik, dostluq da var rəqabətdən əlavə. Çünki biz bunu bəlkə tamaşaçı hiss eləyə bilmir kadr arxasından, amma biz çəkiliş prosesində olan hər hansı bir məkanda çəkiliş apardığımız zaman burada biz həmkar həmrəliyin yaxından hiss edirik. Amma tamaşaçıya bunu sezdirmir təbii ki. Sir verdiyim üçün də üzr istəyirəm və belə deyim,
çox yaxın zamanda qeyd elədiyimiz kimi həm də Qarabağ bürosunun açılması nəzərdə tutulur. Gözəl. Yəni 2 ay ərzində Bakı bürosu artıq fəaliyyətini davam etdirir. Müxtəlif xəbərlər hazırlayıb tamaşaçıya təqdim edirik. Qarabağ bürosunun da fəaliyyətə başlamasını artıq bizim də işimiz bir qədər necə deyirlər yüngülləşəcək deyə düşünürəm və eyni zamanda xarici ölkələrdə də büroların fəaliyyətə başlaması nəzərdə tutulur ki, elə ilk olaraq qardaş Türkiyədən başlanılacaq deyə bir anonsu vermək istəyirdim. Mən əminəm ki, alınacaq. Amma Fərdə xanım, siz elə Naxçıvandan gəlmişsiniz. Bəli. Naxçıvan televiziyasında neçə ildir çalışırsınız? Mənə bu, birinci bundan başla ki, neçə ildir fəaliyyət göstərirsiniz artıq televiziyada? Artıq televiziyada mən demək olar ki, ilk təcrübəmi elə Naxçıvan televiziyasından qazanmışam. Tələbə vaxtlarımdan buradan fəaliyyətə başlamışam. Daha sonra təhsilimi davam etdirmək üçün Bakıya gəlmişəm. Artıq yenidən qayıtmışam və bir il olacaq ki, mən orada yenidən fəaliyyət göstərirəm. Belə bir, belə deyik de, bak, tələbəlik illərində, gənclik illərində düşünə bilərdinizmi? Bax, Naxçıvan televiziyası bu qədər inkişaf edəcək ki, günlərin bir günü Bakıda büro açacaq, hələ xarici dövlətlərdə də büro açacaq. Biraz bundan da danışaq. Təbii ki, tələbə vaxtı mən burada fəaliyyət göstərdiyim zamanlarda hər zaman demişdim ki, mən öz fəaliyyətimi ilə Naxçıvan televiziyasına davam etdirəcəm. Yəni, artıq bu müsahibəmin üstündən illər keçib və mən yenə də sözümün üstündə durmuşam, Naxçıvan televiziyasında öz fəaliyyətimi davam etdirirəm. Qeyd edeyim ki, Naxçıvan televiziyasının bir 61 illik bir tarixi var. Həmçinin Azərbaycanda ilk regional televiziya hesab olunur Naxçıvan televiziyası. Bunu da vurğulayım ki, Rahim qeyd etdi az əvvəl, bizim pek yayımımız artıq deməli həyata keçəcək. Bununla yanaşı bizim studiyalarımızın yenilənməsi uğurlarımızdan biridir. Demək olar ki, artıq yeni studiyalar təhvil veriləcək bizə. Eyni zamanda xəbər studiyalarımızın yenilənməsi, Günaydın proqramının studiyasının yenilənməsi. Bunu da qeyd edeyim ki, mən eyni zamanda Günaydın ədəbi musiqili səhər proqramının da aparıcısıyam. Buradan bizi izləyən izləyiciləri, eyni zamanda ATV-nin izləyiciləri, salamlayıram bu arada. Belə, yəni mənim əvvəldən televiziyaya marağım olduğu üçün indi də və gələcəkdə də bu işi davamlı olaraq görməyi özümə arzulayıram. Əminəm ki, burada da davam eləyəcəm. Belə bu video çarxlarda bəli. Gəncləri gördük. Bak, gəncləri necə dəvət edirsiniz televiziyaya? Çünki gənclər indi tamam başqa istiqamətə həvəs göstərir. Qrafik dizayndır, IT-dir, bu müxtəlif yeni çıxan fəaliyyət növlərində məşğul olurlar və daha az əziyyətdir. Və mən buradan demək istəyirəm ki, əslində, siz əgər düşünürsünüz ki, aparıcı olmaq çox asandır, əzizlərim, biz hər biriniz müxbirlikdən başlamışıq və ən çətin işdə elə müxbirlikdir. Doğrudur. Gəncləri necə dəvət edirsiniz o çətin işin altına girməyə? Axı, indiki gəncələr sevmirlər belə işləri. Yayımlanan video çarxdan da özünüzdə qeyd etdiniz, gördüyünüz kimi, əsasən gənclər çalışır bizim televiziyada. Gənclər demək olar ki, öz necə ki mən tələbə vaxtımdan burada fəaliyyətə başlamışam. Bizim Naxçıvan televiziyası bir komandadır, həqiqətən də çox yaxşı bir komandadır və maraqlıdırlar ki, tələbələr, gənclər bizim televiziyada öz fəaliyyətlərinə başlasınlar. Bu, deməli, mövzuda da görülən işlərdən biri də odur ki, Naxçıvan Dövlət Universitetində jurnalistika ixtisasında təhsil alan tələbələri daimi olaraq bizim Naxçıvan televiziyasının peşəkar əməkdaşları, jurnalistləri həmin o universitetdə tələbələrə həm dərs keçirlər, həm də ki, televiziyamıza gəlməklərini, yəni belə deyim, yönləndirirlər televiziyaya. Təcrübə keçməyə demək edirlər. Bəli, təbii ki, təcrübə üçün köməklik göstərirlər. Yəni, burada bizim televiziyada gəncdir, tələbədir deyib keçmirlər. Yəni, daha da irəlləmələri üçün mümkün qədər şərait yaradırlar. Naxçıvan, özürsəm, son vaxtda bir çiçəkləmə dövrünə başlayır həm bəli, də. Biz də bunu hiss edirik. Artıq bir ildən artıqdır ki, demək olar, həm Naxçıvan Muxtar Respublikasının özündə, həm də televiziyamızda mümkün qədər, yəni kifayət qədər yenilənmələr, inkişaf göz qabağındadır. Yəni. Bəli, elə buna bu sualda bu istiqamətdə idi ki, efirdə necə görünür, hansı verilişləriniz var, mədəni Naxçıvana gedən bu proses, informasiya məsələsində eyni zamanda mədəniyyətin inkişaf baxımından hansı necə görünür efirdə, hansı verilişlər fonunda? Deməli, bizim Naxçıvan televiziyasında müxtəlif redaksiyalar var ki, bu redaksiyalarda da uyğun olaraq mövzular təqdim olunur. Məsələn, adlarını qeyd edə bilərəm, ictimai siyasi məsələlər üzrə redaksiya, təhsil və sosial məsələlər üzrə redaksiya, incəsənət və musiqili verilişlər üzrə redaksiya. Yəni, kifayət qədər redaksiyalarımız çoxdur. Bu redaksiyalarda da özünə uyğun şəkildə verilişlər həyata keçirilir. Yəni, yaş kateqoriyasından asılı olmayaraq hər yaşa uyğun verilişlər
fəaliyyət göstərir, həyata keçirilir, efirimizdə təqdim olunur. Qeyd edeyim ki, bizim efir saatımızda 17 saatlik bir yayımımız vardı. Bu 17 saatlik yayımı da bizim müxtəlif üslubda, müxtəlif formatlı verilişlər əhatə edir. Və bunu da xüsusi qeyd edeyim ki, əsasən bizim televiziyada milli dəyərlərimizə, milli mənəvi dəyərlərimizə çox önəm verirlər. Yəni bu, hər hansısa bir xüsusi günü gözləmirik ki, bu dəyərləri daha da göz qabağına çıxaraq, daimi olaraq bizim milli mənəvi dəyərlərimiz diqqət mərkəzindədir. Xüsusi gün demişkən, bəli, elə bu gündə çərşənbəyə təsadüf edir. Təbrik edirik sizi ki, Sərdarla biz və bütün ATV ailəsi təbrik edir Naxçıvan televiziyasını, bütün kolleksivini. Çünki 1963-cü il martın 12-sində ilk dəfə bax, Naxçıvan televiziyası mavi ekranlara çıxıb. Az gününüzü təbrik edirik, Naxçıvanları təbrik edirik ki, bax, belə gözəl televiziyalar var və sizin kimi peşəkarlar var və məminəm ki, təşəkkür edirik sizə. 61 yaşı olmasına baxmayaraq, yenidən gəncləşir Naxçıvan televiziyası deyərdi və çox yaxın zamanda elə tamaşaçılar da bunu ekrandan hiss edəcəklər. Minnətdarıq hər ikinizə, uğurlar arzulayırıq və növbəti verişlərimizdə nə vaxtsa elə peyk ayım oldu, təkrar sefirdə görməkdən məmnun olarıq.